Salam hörmətli izləyicilər, xoş gördük sizi Quşlar TV kanalında. Əziz izləyicilər, bugün istərdim sizə bu gözəl cins haqqında danışıb məlumat vermək. Deməli, Yurlavskaya Galasistaya adlanır bu cins. Çox gözəl bir cinsdir. Deməli, yumurta və ət üçün bu nəzərdə tutulub. Bu cinsi deməli Voronejda, Kurskıda, bir də Arlovskıda yaradılıbdır. Yəni bu bunun yurdu Rusiyadır. Rusiyanın bir çox bölgələrində yaranıbdır. Galasistaya da bu nəyə görə adlanır? O səsli deməkdir Galasistaya. Deməli əziz izləyicilər, bu xoruzlar 1937-ci ildə çox populyar idi və bunlar banlayanda deməli çox banlayırlar, yəni səsli olurlar. Ən qəşəng xoruzu bunların, yəni hər banında, misal üçün o səhərlər banlayırlar da saat 4-də, 5-də 22 dəfə banlamalı idi. Orta banlayanda belə 18 dənə olurdu. 18-dən aşağı banlayanlar, yəni onlar seçilmirdi. Ən yaxşı banlayanlar 22 dəfə banlamalı idi və bu 22 dənə banlayanlara isə yaxşı pul verirdilər. Bunlar deməli bəlkə qeyd elədiyim kimi əziz izləyicilər, həm ət yaxşı verirlər, həm də ki yumurta verməyi bunlarda yaxşı olur da, yəni yaxşı yumurta verirlər. Deməli əziz izləyicilər, bunların yumurta vermi 150-dən 160-a kimi olur və hər yumurtanın qramı 58 qram olur. Çəki vermi isə toyuqları 2 kilo yarıma kimi ət verir, xoruzlar isə 3 kilo 300-dən 3 kilo yarıma kimi ət verir. Çox bunlar dözümlü olurlar. Boyları belə hündür olur, qeşək belə buduz adı uzun olur və dözümlü olurlar. Yəni cücələrinin 96% yaxşı qalır. Yəni əgər 100 dənə misal üçün cücədən 3-ü 4-ü ölə bilər, 96-sı 97-si belə qalacaqdır. Bu cins çox yaxşı bir cinsdir. Həm belə deyim, xoruzları həddindən artıq çox banlayır, həm də ki dözümlü olur, ət verimi çox yaxşı yüksək olur. Deməli əziz izləyicilər, bunların toyuqları bəlkə qeyd eləmədim 6 ayında artıq başlayırlar yumurta verməyə. Yəni 6 ay tamam olanda artıq yumurtaya düşüb yumurta verirlər. Və böyük də yumurtalar olur, yəni 58 qrama kimi yumurta olur. İkinci ili biraz böyüdürlər, 60 qram zat və yaxud 60-ı da keçir. Yəni bu toyuqdan Rusiyada kimin yolu düşürsə və istəyir ki, belə həyatində çox banlayan bir xoruz olsun, bu cinsin özünü və yaxud yumurtasını oradan gətirib artıra bilər. Həm görünüşü gözəldir, həm çəki verimi, həm səsi, yəni çox banlayır, həm də ki yumurta verimi daha da yaxşı olacaq. Düzdür, bizim Azərbaycanda buna elə cins kimi yanaşmayacaqlar, yəni adi toyuq oxşuyur. Ancaq kimsə özü üçün bu cinsdən əldə edib saxlaya bilər. Belə əziz izləyicilər, hər kəsə təşəkkürlər, kanalımıza abunə olun, videomuza like qoyun və bizi izləməyi unutmayın. Biz də çalışacaq ki, hər gün yeni-yeni belə faydalı videolarla sizin görüşünüzə gələk. Sağ olun əziz izləyicilər, salamat qalın və kanalımıza abunə olmağı unutmayın. Sağ olun əziz izləyicilər.